Mən sizlə hər dəfə danışanda məndə elə təəssürat yaranır ki, siz İslamı başqa cür təbliğ eləyirsiniz. Elə bil ki, şərtiliklərdən azad, şuurlu, düşünüşlü İslam. Yəni bunu təbliğ edirsiniz. İslam olduğu kimi təbliğ eləməyə çalışıram. Çünki İslam əslində budur. Məsələn, mən özüm indi təbliğ elədiyimin əksini yaşamış, görmüş, təhsilini almış bir insan olmuşam. Sadəcə bunların mahiyyətinin doğru olmadığını tapana qədər həqiqətən xeyli bir ömür keçdim. Bunları tapandan sonra da deyəndə etiraz eləyənləri də başa düşürəm ki, çünki niyə onların yerində mən olmuşam. Halbuki İslam'a baxıram, Qurana baxıram ki, Allah Quranda bu kitabın belə, İslamın belə çox asan olduğunu deyir. Hətta Quranda la ikrahe fi din deyil. Dində heç bir məcburiyyətin olmadığını buyurur. O zaman biz insanlara niyə məcbur eləyirik? Allah insana seçim verir. Məsələn, Kəf surəsindən baxırıq, Allah deyir, istəyən iman gətirsin, istəyən kafir olsun. Bunu niyə siz bu cür anlayırsınız, amma başqaları başqa cür anlayır? Çünki başqaları araşdıraraq deyil, təqlid eləyərək. Özlərindən əvvəlkilərin dediklərini götürərək çatdırırlar və insanları özlərinə çağırırlar. İslam alimləri var ki, başqa cür deyirlər bunu. Yəni İslam alimləri mən tanıyıram, mənə də dərs deyənlər olub. Həqiqətən görmüşəm ki, onların dediklərində belə nəsə qüsurlar olubdu. Çatdıra bilməyibdilər. Baxın, acə sizə bir misal deyim. Mənim müəllimim olub, professor, indi də durur. Baxırdım ki, yazırdı vattini və zeytun, məsələn, əncir, zeytun and olsun. Gedib kitab yazırdı ki, zeytunun faydaları, əncirin faydaları. Adının da qarşısında professor filankəs o kitab yazır. Amma sonra bunu araşdıranda ki, bunun əncirlə əlaqəsi yoxdur, zeytunla əlaqəsi yoxdur, insanın yaradılışı ilə bağlı məsələlərdir. İnsan qalır belə, amma bu elə bilir. Və yaxud da Qurana baxırsınız ki, bir də görürsünüz tərcüməni elə veribdilər ki, məsələn, deyir Allah onları meymuna döndərdi. Mən də fikirləşirəm, Allah niyə kimisə meymuna döndərməlidir? Baxıram ki, bunları hərfi tərcüməyə baxdığım zaman, həmin sözlərə baxdığım zaman başqa mənadadır. Bunun ona aidiyyatı yoxdur.